Xoş gördük. Əməkdar artist, piyanoçu İsvar Sarapski Planet albumuna dəstək məqsədi ilə Avropada konsert turu ilə çıxış edib. Musiqiçi oktyabrın 15-dən noyabrın 10-una dək 7 ölkədə 16 konsert verib. İsvar Sarapskinin tur çərçivəsində çıxışını Alman Milli Radiosu, NDR, Norddeutsche Rundfunk lentə alıb. Sarapski həmçinin Fransanın TCF Jazz radio kanalına dəvət alaraq müsahibə verib. Dinləyicilər üçün bir neçə kompozisiya səsləndirib. Planet albumu Warner Music Group musiqi şirkəti tərəfindən yazılıb. İsvar Sarapski bu şirkətlə müqaviləsi olan ilk Azərbaycanlı musiqiçidir. Şirkət nümayəndələri festivalların birində bəstəkarın Qarabağ adları, Horses of Qarabağ kompozisiyasını eşidib, bəyəndikdən sonra iş birliyinə razılıq veriblər. Moskvanın Yekaterina Mədəniyyət Fondunda Azərbaycan SSR xalq artisti Tahir Salahova həsr olunmuş video installasiya nümayiş olunacaq. Noyabrın 30-una dək davam edəcək sərginin müəllifi Tahir Salahovun nəvəsi Kayhan Salahovdur. O, arxitektor, rəssam, memar və heykəltaraşdır. Video installasiyaya Tahir Salahovun rəqəmsallaşdırılmış əsərləri, həmçinin ailə arxivindən fotoşəkillər, videolar daxildir. 22 video proyeksiyada ümumilikdə 600-ə yaxın fotoşəkil, 500 eskiz və 400 rəsim əsəri rəqəmsallaşdırılıb. Bundan əlavə, installasiyada musiqişünas publisist Raya Abbasovanın Tahir Salahova həsr etdiyi diyalog kitabı da yer alıb. Bu kitabdan seçilmiş parçalar neyron şəbəkə tərəfindən səsləndirilir. Rəssamın həyatından bəhs edəcək Tahira 108 robotu sərginin ziyarətçiləri ilə ünsiyyət quracaq. Azərbaycan xalq rəssamı Tahir Salahov 1928-ci ildə Bakıda doğulub. O, 2021-ci il mayın 21-də 92 yaşında Almaniyada vəfat edib. Rəssam 1-ci fəxri xiyabanda dəfn olunub. Kalmar oyunu Squid Game serialı Netflix tarixində ilk dəfə 47 gün ərzində reytingdə 1-ci olub. Cənubi Koreya istehsalı olan ekran işi Kraliçanın gedişi The Queen's Gambit miniserialını da geridə qoyub. Kalmar oyunu Netflix-də bu il sentyabrın 17-sində yayımlanmağa başlayıb. Filmdə qəhrəmanlar uşaq oyunlarının ölümcül təhlükəli versiyasında böyük mükafat məbləği uğrunda mübarizə aparırlar. Rejissor Hwang Dong-hyuk isə açıqlamasında serialın ikinci mövsümünün çəkilişlərinə başladığını deyib. Müğənni Sami Yusuf yeni kompozisiya hazırlayıb. İfaçı Qarabağımsan adlı kompozisiyasının teaserini Twitter hesabında paylaşıb. O, musiqili layihənin 2022-ci ildə təqdim edəcəyini yazıb. Sami Yusuf əslən Azərbaycanlıdır. 1980-ci ildə İranın paytaxtı Tehranda Azərbaycanlı ailəsində doğulub. 3 yaşındaykən ailəsi ilə birlikdə Londona köçüb. Azərbaycanlı rejissor Hilal Baydarovun Durna Çırağı filmi mükafata layiq görülüb. Film oktyabrın 30-undan noyabrın 8-inə dək keçirilən 34-cü Tokyo Beynəlxalq Film Festivalının laureatı olub. Tokyo Film Festivalının müsabiqə proqramında Azərbaycan, Albaniya, İran, Qazaxıstan, Çin, Cənubi Koreya və Yaponiyadan ümumilikdə 15 film təqdim edilib. Onu da qeyd edim ki, Durna Çırağı Tokyo Beynəlxalq Film Festivalında nümayiş olunan ikinci Azərbaycan filmidir. 2014-cü ildə rejissor Elçin Musaoğlunun Qarabağ müharibəsindən bəhs edən Nabat filmi festivalın iştirakçısı olub. Bu həftəlik isə bu qədər. Sağlam və xoşbəxt qalın.